Ayşat Səfərəliyev Ümumrusiya Dövlət Kinematografiya Universitetinin rejissorluq fakültəsinin məzunudur. Onun çəkdiyi qısa metrajlı film dövrümüzün ən aktual probleminə, Qarabağ müharibəsinə, bu müharibənin törətdiyi fəsadlara həsr olunub. Bu film Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə Azərbaycan Film Kinostudiyasında istehsal olunub 2014-cü ildə. Mistik dram janrındadır, Qarabağ mövzusundadır. Deyərdim, Qarabağ mövzusuna fərqli bir baxış nöqtəsindən yanaşmışam, yəni müharibə göstərməmişəm və hətta buradakı hadisələr Qarabağ hadisələrindən öncəki dövrdə cərəyan edir, Sovet dövründə. Mesajı belə bir mesajdır ki, yəni biz nəsə eləyəndə gərək gələcəyə düşünək. Yəni bugünkü addımlarımız sanki gələcəyin bir əksidir. Yəni, filmdə bunu demək istəmişəm ki, yəni bugün elədiyimiz gələcəkdə nəsə fəsad verir. Ona görə hər gün elədiyimiz hərəkətlərə fikir verməliyik, düşünməliyik. Filmin çəkilişləri qış ayında keçib, yanvar ayında çox soyuq havada. Çətinliklərimiz o olub ki, filmi ilk çəkiliş günlərində çəkmişik və günəşli hava olub. Sonradan isə qar yağdı və biz bir ay qarla mübarizə aparmışıq. Onun əriməyini gözləmişik. Gedib hətta natura çəkilişlərində qarı təmizləmişik ki, kadrda qar olmasın. Salam, qonşu. Salam, salam. Necəsiz? Çox sağ olun. Siz hara, bura hara? Kişinin qırxın verməyə gəlmişik. Allah rəhmət eləsin. Bütün həyatıma minnətdaram. Çox sağ olsunlar. Yəni, kino bir kollektiv sənətdir. Burada tək insan heç nə eləyə bilməz. Onların köməkliyinlə bu film çox uğurlu ərsəyə gəldi. Ata, ata! Bax, gör, nə tapmışam? Nədir ki? Fotoaparat. Babanın fotoaparatıdır. Sən bunu haradan tapmışsan? Çardağdan. Ata, bax, gör, işləyir. Çətin. Plyonkası var ki. Əla, ata, göstər ki, o bunu necə işləyir. Sən bunu işlədə bilməzsən. Film bir neçə beynəlxalq festivallarda iştirak edib və bir neçəsində mükafat alıb. SNQ ölkələri arasında Qırğızstanda keçirilən festivalda birbirinin xüsusi mükafatını almışam. Düşünürəm, Azərbaycan filmini dünyada təmsil eləməyə bizimlə bir tərəfəmiz olur. Düşünürəm ki, belə bir mövzunu bizim universitetdə və müxtəlif festivallarda çatdırmağımız tamaşaçıya. Bu özü bir böyük bir uğurdur. Bu nə şəkillərdir belə? Taklar. Yanmış evlər. Bizim filmlər Nizami Kənd mərkəzində
nümayiş olundu Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə. Və bütün kino aləmi, deyək, kino xadimləri, jurnalistlər dəvət olunmuşdular və onlar bizim filmlərə baxdılar və yəqin ki, öz əllərini bildirdilər və öz fikirlərini formalaşdırdılar. Və bu bizim üçün böyük bir təcrübə oldu. Premiera özü bir məsuliyyətdir. Onun məsuliyyətini biz dərk elədik və bu bizə kömək oldu ki, gələcək filmlərimizi daha da güclü eləyək ki, premieralardan həmişə xoş rəylər alaq.